Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yenə bu günlərim təsərrüfat çəkilişidir. Fermamız var, gedirik fermanı çəkib sizlər üçün göstərək. Əla şəraiti olan fermadır. Bax, gördüyünüz ərazilərdəki torpaq sahələri, hamısı fermanın torpaq sahələridir. Ferma çox gözəl bir yerdə yerləşir. Qazı, işığı, suyu olan bir yerdir. Yaxınlıqda da ki, göl var, suvarma kanalı üçün olan bir göldür. Bax, bu da magistral tras. Görürsünüz, kəndin sonunda yerləşir firmamız. Bu torpaq sahələri hamısı firmanın ərazisinə aiddir. İndi darvazadan girib içəri sizə çəkib göstərəcək içəridə nələr var. Bu da ikinci hissəsidir. O birisi hissə əvvəlcən tikiləndi. Bu daha doğrusu bu əvvəlcən tikilib ambarıdır, bax bu. Tomatı verəcəm hamısını. Bunları eləyək yaxşı. Ambarıdır, buralar da yaşayış evləridir. Nəyi nədir? Bu da ambarın girişidir. O buralarda yaşayış evləridir. İçərisi çox yaxşıdır, yəni normal şəraitdə olan evlərdir. Hətta bu tərəfdə də var başqalardır. Hamamı, tualeti, hər bir şəraiti olan evlərdir. Bu cür. Plastik qap pəncərəsi. Kraskası da var evlərin içərisində. Bu da xəzəyin oturmağa yaxşı bir dənə. Xəzəyin otağı da var hələ. Buradakı deyə bu göy qapılıdır, hə, orada. Yox, o yüzdən. O yüzdən gəlir. Hə, oranı da qoy baxaq. Damları kim çəkisə? İçərisində qoy baxaq. Boşdular? Hə, ham boşdur. Hə, bu burada yayda mal heyvan salmağa, artıq otun olanda bura yığmağa. Hə, o deyə. Pəhlərin hamısının üstünə ot gedir. Hə, bütün hamısı. Nə qədər ot yığmaq olurdu? Ay, 20.000. 20.000 ot. İşıqları yəqin oxşdan söndürmüsən yoxsa? Hə, hə, əlinə söndürüm. Buralarda da buzov, qoyun, nə bilim, nə istəsən saxlamaq olar. Belə töyüx da hətta. Hə, bu da pəyəbdir ha. Bu da pəyənin biridir. Birinci pəyə bu olub burada, eləmi? Hə. Arxiya tərəfə də pəncərələri var. Hə, də hər tərəfdən orada. Altıdakı, bax, belə taxtadandır. Betonun üstündə taxtadır. Hə, betonun üstündən taxtadır. Bu da kalotlardır. Dəmirdən də kalotlardır. Dəmir də bunlar. Hamısı təhlərdir. Dəmir kalotlardır. Taxtanı vurublar ki, ot tökülməz. İndi o birilərinə gedək. Bu da üstü. Ay, hər şeydir. Şam taxta. Bu da nə gedir? Şvellər gedir, hə bunlar? Şvellər da... Şvellər, bu da turba. Turba yəni, bunun üstündə nə yığırsan yığır, çöküntü eləyəsi bir şey deyil. Hə, hə, hər iki tərəfi taxtadır. Beton altında taxtadır. Gedək o birilərinə də bax. Ədam çoxdur, qoyun. Bura nə qədər tutur, bax bu pəyə. Heç olmasa bir 80 baş. Bu, burası, təkcə bu. Hə, bir tərə. Təkcə bura 80 baş mal. Hələ çox tutar, bura. Hə. İndi qayıdıb çıxırıq, gedək o birisinə. Çoxdur. Burada pəyələr lap çoxdur. Buradan da gedirik bu aşağıdakı pəyəyə. Burada ağaçlar, demə ağaç. Hə, yayda kölgələnməyə ağaçlar da var. Hə, burada letni yerdi, məsəl üçün. Otu yığmaq üçün yerləri var. Deyə, buradan da otlar yığır. Bu da yenə ot yığmağa, letni seyvandı, gün düşməsin deyə qabağında kəsiblər. Bu, bəyək ki, pəyənin içərisindən girmək üçün deyiləm bu qapılar. Hə, o da oraya girmək. Hə, bəyək ki, pəyənin içərisindən buradan çıxmağa yeri. Hamısında da dəmir qəşək kalotları var. Bu da letni üçün. Bu da yay üçün olandır. Sizə qalanımı üç qatabım. Baxın, ərazisi də çox genişdir. Yəni, içəridən nə cürə desən şərait yaratmaq olar. Hə, bax, bura töyox yeri. Çobanlar töyoğun çalsın, deyə. Burada töyox yeridir. Oradan da qapı var. Hə, oradan da var, o tərəfə də var. Həm də buzov saxlamaq olar da. Hə, buzov. Bir dəfə mən buzovları görürdüm burada saxlamaq. Hə, buzov. Burada pəyənin digəri, burada poldur. Hə. Da elə bir ki, buradan
zibilini tökveli, dayayır ki uzağa apar, yaxına apar, bütün kanalizasiya, her şey. O birisinin de başdan tökmeye yeri var idi de, yoksa? Ha, hamısına var. Ha. Ula... Niye burada buzovluk? Bura bak. Niye burada da var? 1 metre orada. Oradan da. O birisi peyye keçirdi yoksa? Yok. Bu adı yerine buzovları katmak için bir karanlıktı burası. Şey. Buzovlar için olan yer. Bir ışığını yandı koyuyorsun. Bu göre ışığını tapabilirim yandırır. Bir taf görüyor musun? Ya hemen kim kocalmışsan ne? Ha, yok ışığını prosto tapabilmedim. Bunu burada telefon, buzovluk. Telefondan çekilip de ışığını tapabilmedim. Ha, buzovluktu da böyle kat. Geçer kontrolü. Hamsın diye şeyler vardı. Burada poldu bak. Yeri pol. Altı beton üstü pol. Ha. Bunlar özde son vaxtlar vuruldu da pol. Ha ha təzə hiç bir de. Ha, çünkü evvel ben bura gələndə fermaya yok idi polu. Ha gel buna. İndi də keçdik digər pəyiyə. O bir pəyədi. Hə, bu da bax, belə. Burada da oradakı balaca qapı. Buradan da həmin o balaca yerə yol gedir. Oradan da qapı var. Hər yəni orada. Buzovları harda saxlasanız, nə buzov, nə dana, nə istəsəniz. Hətta bura. Qoy bura nədir? Bura qoyun üçün olan yerdir, hə. Su var koyun qatı, axuru var o değil mi? Bunda plitka daşlar da. Hə o da, hamısı beton duran. Şeydə plitka daşlar. Burada o birisi pəyədi. Bax bu da gelin bir pəyədi. Buradan da çekeyim. Belə bak. Derim bura bir pəyədi. Hə. Bura biraz balacadır, elə mi? Nə qədər balaca deyil, da, bura, deyil, bura. Hə, ortanı kəsmişsən, söyüq olmasın. Söyüq olmamaqda bizim kəsmişəm ki, mal azdır. Bunda üstü yana nastildi. Ha, nastildi, hə, üstü ot yer. Bunda şivellərdi, qalın. Da. Bərəkətli olsun. Buradan da qayıtdıq, çıxdıq yenə. Gəl indi, hə, indi o bir damlara gedək. Buradan hara gedir, yox? Bu da kölə peyin aparır, ondan sonra o çıxacaqdı da burada. Damdır, hə. Burada damdır. Orada görə biləcəyik oranı, o tərəfdə. Bu da kalotla olan arası. Qayıtdıq, getdik bu tərəfə. Çölə çıxaq ha, birbaşa. Çıxdıq indi gedib orbisi damlara da, qoyunlar olan. Hə, gedir indi də. Deyərdik sizə. Bax, bayaq göstərdiyim ambardır. Orada da bilmirəm, görürsüz, görmürsüz su çəni var. Deyə hündürdə. Ondan sonra süt, pendir eləyən ev ayrı o deyə, qırmızı qapılı o deyə göstərəm. Hə, südü, pendir adı deyəndir. Burada da sudu. Buranın suyu da ki, ta pastayanlıdır da. Hə, bax, deyə sudur, axşam açıq. Pastayanlı artizan suyudur. Gəlir. Bu, bura nə idi bu? Bura ambardır. Burada bir ambar. Va, hə, bu qapıdakı o biri pəyə yenə gedirdi, o bəyəkçi qapı deyə buradakı. Hara gedir? O biri bəyəkçi pəyə gedir. Hə. Bu adelini, bu da balaca ambardır. Balaca ambardır. Bunda üstü nastildi. Yəni pəyələrin çoxunun üstü nastildi. Buraya baxmadı. Gəl bunun içinə bax. Ambara da qoy baxaq. Bu ambar heç olmasa bir 4000 5000 pres yığılıb. Deyə bura. Baxın, hələ buradan da bir dənə otaq var. Hə, o, bir dənə otaq. Deyəndə neçə otaqdır burada? 1, 2, 3, 3-dü 4 dənə. Neçə otaq? Ailə qala bilər ayrı-ayrı? Ayrı-ayrı ailə də. 4 ailə qalmağa imkan var? Hə, var. Buran böyük maşın bir başa girir də, elə? Hə, maşın girir içəridə. Bax, deha, burada ambar. Bir 6000, nə bilim, çox, az ot yığır. Ot yem, nə istəsən? Otu satmışıq, ot hələ var da. Bula da istər, laf heyvan da saxlaya bilərsən, ot da yığa bilərsən. Üstü dəmir damı. Dəmir, dəmir. Hə, bir başa, yəni burada pataloku yox. Da, pataloku neyir, adam olmaz. Keçək. Yəni, əvvəl bax bu hissəydi. Bax, bu gördüyümüz darvazaydı. Hə, tikilir. Hər il burada tikinti gedir də. Hər il nəsə yenidən qurma, düzəliş. Yox, yenə yeganə kişidir ki. Bəli, bəli. O da... Burada müdiriyyət oturur. Bu da içəri ver. Qapı bağlıdır yoxsa? Yox, qapısı bağlıdır. Qapı kulturdur, bax. İçərisi, susarın maşı. Maslı, kraskarı, altı pollu, patalotlu, qəşək. Burada da hamam tuvalet var, hə? Hə, var. Hə, içəridə də bu otaq var. Məllim oturur da burada. Qapı postu bağlıdır. Məllim olmayanda mən otururum burada. Gözəl, gözəl.
Allah sənə də canın sağ eləsin müəllimində. Gözəl şərait qurub. Burada da yenə yayda malları saxlamaq üçün. O deyə orada quzu damları, o deyə ha, pəncərələri gör ki, bir də ora nə gedir. Hə. Buradan da hayır, aşağıya. Hələ oradakı dama baxmadıq. Hansı orada başqa dam da var idi? Hə, bənə. Yaxşı deyil. Yaxşı deyil. Hə. Belə tək yuxarı. Burada da ki, peynin hamısını aşağıya tullayırsınız, gedir ora, yığılır, oradan da maşınlardan daşınır. Hasatdır. Bahçədən ot yığılan yer. Bu da pə. Ot yığılan yer. Bu birbaşa olan nədir? Ambar. O da bir taxıl ambardır. Bir başqa ambar. Ambarın biri qaldı, deyə orada. Hə, ambarın biri də hesab, deyə burada da. Bu birisi ambarın başında da bir ambar var. Bax, yenə gəl bura. O bayaq çəkdiyimiz ambarın bəri tərəfindədir bu da. Hə, deyildi, pəncərələr görkür, deyəm. İndi buraya gəl, bax, işığı da yanır, bax. Aha, işıqlar da bax. Görsən? İşıqların yandırdıq. Yandırdı, bax, burada bir yekə pəhəli. Heç olmasa bir 80 başıma tutur, hələ çox. Hə, bax, bura, bunun içərisi lap genişdir. Bu ara lap arada genişdir. Arada maşın gelər, elə bura. Hə, genişdir. 80 baş mal. Hələ çox. Buna stoykaları bak belədir, üstündə dəmirlər belə. Üstündə poldur da, elə bir şey, şam taxtadandır. Bunu paşı heç 4-5 ildir dikdik. Hə, bu təzədir, bir dəfə deyəsən buranı heç doldur. Altı da peton, öpçəkdir da, daş. Daş düzülübdür, altı. Qəşə daş. Aqlay deyirlər də bunlara, aqlay. Hə. Aqlaydı, bu da malların kalotları. Kalotlar da qəşəkdir. Yox, hamısa. Kalotlar lap yaxşıdır. Elə ki, bura gözü bir, bura yox, bütün fermiyə bir gözü əl gəzdirəsən da, elə bir ki, bekara bir o yarım tartıq, məsələn, əylə yeri gəzdirəsən, bağlayasan, o qanun normaldır da. Buradan da başdan da giriş var, elə mi? Bax, buradan da giriş var. Buradan da qapısı var. Krantlar var, hər cürə krantı, bilək ha, işləyir. Suları, birbaşa suları onlar buradan. Onlar bir həftədir malat atmışam, mənə suyuna görə. Buradan da yenə arxa tərəfə o qapıdan birbaşa tök peynini çıxır. Peyn gedir. Hə. Yayda da ki qap pəncərəni açdın bura çox sərin. Sərin də xala deyim. İndi gəl o bir boyun damlarına. Gedək. Deyirsən yaddan çıxdı qaldı. Hə da belədir ha. Bu birisi tərəfdən göstərək bax bu hissə də var. Hə, bura let yayda qoyun qatırıq bura. Bir də görsən ağacın altına bura. Buradan da sahiyə yol gedir, hə? Sahə, həm də aşağıdan peyni yığıb daşımaq üçün yer. Deyən darvaza budur. Görükür, görükür. Bax, darvaza, oradan da körə gelsə. Arxalarda hərənələsə var, vagonlar filan. Bax, bura qoyunlar yığılır. Ha, bax, o vagondur. Buraya da, deyək ki, buraya da mal heyvan yığırdıq, körə. Aha. Orada deyək, ağza inəyini sahələrdir. Sahədəki, bax, beləsinə də sahələrdir. Hər, sahədəki başdan ayağa zaborun içərisindədir, yəni. Qıraqdan mal heyvan keçə bilməz. Ola bilsin quş zad keçər, toyuq zad. Hə, yox, heç yox. Amma mal heyvan keçəsi yeri yoxdur. Bir tərəfi kanaldır, qalan yerlərdə hamısı. Heç yana bağlamı yerinə ziyanlıq yer yox. Bax, kör. Yenə kör görsən ağlay. Hə, bax, burada ağlay. Bütün şey, sahə hamısı bax bu yerlər ağlay. Da ayağın zığa bassın. Nəyə bassın, yoxdur burada heyvan. Şermanın özünün həyəti nə qədər olar? Bir hektardan çox olar mı elə təkcə bu tikinti olan yer? Hə, bax, ambar dediyimiz yer, bax, buradır, bu da adlen ambardır. Hə, orada ağaçlardır. Bura ambardır, yekə ambardır. Yekə baxsın. Oradan yəqin boşaltmaq üçündür, buradan da az-az daşmaq üçün. Hə, da, buradan hər cür, hər cür, bütün hər yerə, yəni adlen yolları var. Ədə nə oğul var, buna... Alıb işlədə, hə? Yox, 30 ildir işləyirəm, burada. Hə, sən özün işləyirsən, hə. Bax, bunda üstü. Apşıbqa olunubdur. Hə, qəşə buraya yığırıq. Buralı qəşə səliqəli, sıvaqlı yerdir, bax, sıvağı var. Hə, nasıl, hər şey qaydasında. Sıvağı var, qarşı tərəfdən də pəncərələr. Oradan da gətirdin, boşaltdın, buradan da az-az daşıyıb işlədirsən. Hə, maşını bir yer, oradan sayırsan. Çıxdı, deməli, deyirsən yaddan çıxıb quzu dəmləri qalıb. Gəl, gəl. Yaddan çıxan yerlər, gizli yerlər var ya burada, biz bilmirik. Heç mən oranı tanımıram. Neçə ildir mən gəlib gedirəm bura, tanımıram ki, ha, orada gizli yerləriniz də var. Hansı tərəfdədir o? Həmərim yanım.
Yaxşı deyil. Həmin 28 il burada işləyib. Allah can sağlığı versin. Sağ ol. İndi də kimə? İnşallah bir 28 ildə işləsən bəsindir. Həm müdür qoyar. Şovanların yesin, mən çıxa durum işlədim. Aha. O bəxşi damdır, bax bura, bir bəxşi, qoyun damı. O bir tərəfdən çəkmişdi. Hə, da o tərəfdən çəkmişdi. Buradan da ara kəsməsi var, quzu filan. Buradan elə ki, quzun zadı ayırmağa, bunun sonradan kəsmək. Bura gəl, bura da. Bura adətən bir labirint kimidir, ha. Bura bax. Mən deyə bilirəm, buranın hər yerini biz gördük. Yox, bax bura qoyun, quzu. Altı da təmiz, kürünür. Ha. Bura da quzu saxlamaq üçün də. Biz də dölləyə qatırdım. Qoyun doğduqca, qoyun doğduqca qatırdım ki, o bir qoyun maşaçılıq eləməsin. Görsən? Hə, bax xüsusi olaraq qoyun üçün şey, qalıqlar, fırınlar. Yeri var, hamısı var. Görsən, ən başda da yeri var. Ha, bunun üstü də betondur. Baxın. Betondur, hə. Üstü də beton. Hə, deyə ha. Bura buranı çək. Ay. Bura quzu küzləridir. Neçə dənə var içəridə? Hə, 2 dənə də burada küzlər var. Ya bura var. Buranın başqa yerə də giriş çıxışı var, yoxsa elə buradır? O çöldən bunun qapısı. Çöldəndir, buranın qapısı. Buranın özüm açmışam, oradan quzunu qatırıb çöldən açıb. Hasan da olsun deyə. Hə, də o bir quzu ilə qarışmasın da. Burada koridordur da, elə bir ki buranın peynini buradan gətirib qapıdan tökürük çölə. Aha. Hə, görsən? Burada da yani. Ama ha, saklamağa yeri var. Ne desem var da. Buradan şey. Da çölə çıxışdı. Ha, ay sağ ol. Ha, buradan da pəncərlər, hər şey. Bunun da üstü taxta. Bir dənə yerə qaçası yer yoxdur. Qaça ziyanlıq vəra. Harası yox. Hamısı kulturnu. Kubikdən tikilmiş yerdir hamısı. Torpaq sahəsi nə qədər vermək olur bunun üstündə? Buradakı məsəl. Ha. Torpaq sahəsi amma çoxdur da. Nə qədər istəyən olsa. Müəllim, onu müəllim bilər. Mən. Ha, gözəl. Ancaq mən sənətə qol çəkirəm. Hə. Deməli buranın müdürü sənsən. Mən 28 il. 28 ildir ferma sənlikdir. Allah canınızı sağ eləsin. Mənim aslında tikildi də bura. Bəli, bəli. Sifdə balaca bir yer idi. Yavaş-yavaş tikildi, tikildi. 15-15 iki dənə tə var idi burada. Mənim aslında tikildi. Ey, 400 başmaq. Nə qədər qoyum. Hamısı mənim aslında. Ha, bax bu da belə. Yer hamısı daşla düzülüb. Deyə ha, mərmər fason bax, görsən. Aqlaydı. Ha. Da elə bir ki, əri özü də qalın daşlar da, deyə orada görsənir künçləri. Çoban zad olmayıb deyin. Buralar təmizləmir də. İndi şey olsa təmizləyir. Mal heyvan yoxdur da saxlanmır. Buradan da suyun kanalıdır da. Hə, buradan da su kanalı çıxıb gedir. Da heç nə ziyanı yoxdur da. Gözəl bir yer. Kəndincə içərisində. Əlin ver qulağının dibinə qaz gəlir bura, yoxsa qaz? O deyil qaz. Qazma gərək çəkdirəsən içəri. Hə, də qazın xətti var yaxın. Hə, xətti var. Arxada deyil, hə, görkür bax, görsən, o deyil ha. Hə, hə, qaz tutur. Elə oradan bir 10 metr belə çəkdir içəri. Aha. Biz çəkdirərik. Ondan gündə bir ayda bəlkə də 500 manat yandırırıq. Hə. Ona görə çəkdirməmişik. Bir də odun. Bir də tökmüşük. Bir də çoban olurdu. Dedi odun. Aşağılarda onsuz da o bir süzlərdə də boş yerlər çoxdur. Hə. Xeyir uğurlu olsun. Hə, sağ ol. Sən də sağ ol.